Sizi əmin edirəm ki, ermənilər Qarabağda yaşamaq üçün kütləvi şəkildə yalvaracaqlar. Xaras xəbər verir ki, bunu məşhur rusiyalı jurnalist, siyasi ekspert Maksim Şevçenko deyib. Sadəcə əsgəranla hazır ki, Şuşanı müqayisə edin. Başqa heç nə demirəm. Ermənilərin vəziyyətini görürük. Bilirəm ki, ötən dəfə onlarca erməni Şuşaya yaxın gəlib xahiş edirdilər ki, azərbaycanlılar onlara iş versinlər. Azərbaycan xalqı xeyirxah xalqdır. Və Prezident İlham Əliyevin dediyi kimi, əgər insan hərbi cinayət törətməyibsə, əgər o Azərbaycan vətəndaşı olmağa hazırdırsa, heç bir problem yoxdur. Prezidentin mövqeyi belədir ki, ermənilər Azərbaycanda yaşamaq istəyirlərsə, buyurub yaşaya bilərlər. Amma qanunlara riayət etməlidirlər. Bu da Azərbaycanı çox müasir və sivil dövlət edən mütləq hiperavropa mövqeyidir. Bu cür yanaşmalara çox az rast gəlinir deyə o bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.